Kalibr layihəsinin növbəti buraxılışı qisas əməliyyatına həsr edilib. Araşdırmada Fərruh yüksəkliyinin və Eynadlı kəndin, həmçinin Xaçınçayın mənsəbinin işğaldan azad edilməsindən sonra ordumuzun ən iri miqyaslı əməliyyatı olan ermənilərin avqust təxribatına cavab təhlil edilir. Əməliyyatın pərdəarxasında qalan əksər məqamları açıqlanıb. Belə ki, Azərbaycan ordusu çətin relyefdə yerləşən Ağdaban və Çayqovşan kəndlərini keçib, dağlıq yolları kilometrlərlə piyada qalxaraq buzluq strateji yüksəkliyində yerləşən separatçıların və qanunsuz silahlı birləşmələrin bütün kommunikasiyasını bağlayıblar. Düşmən Azərbaycan hərbiçilərinin gücünü gördükdən sonra hər şeyi atıb qaçmağa çalışıb. Əlbəttə ki, bunun üçün onlar Azərbaycandan icazə almalı, yardım istəməli olublar. Mərhəmətli ordumuzdan icazə aldıqdan sonra Azərbaycan ərazisini tərk ediblər. Ermənilərin buzluq dağından çıxmasına icazə verdikdən sonra Azərbaycan əskərləri separatçıların əski parçasını indirib, əvəzində üç rəngli bayrağımızı yüksəkliyə sancıblar. Ümumiyyətlə, Azərbaycan Silahlı Qüvvələri bu strateji yüksəkliyə nəzarəti təmin etməklə nə əldə etdi? Əvvəla, ərazi Sərsəng su anbarına çox yaxındır. Həmçinin gördüyünüz təpələrin arxasında yerləşən İmarət Qərvənd, Çapar, Çayrəkdar, tarixi Ağdaban və Çayqovşan kəndlərinə nəzarət təmin edilib. Üstəlik, mühüm tədarük yollarına tam nəzarət edilir ki, bu da qışda həmin istiqamətdə qeyri-qanuni hərbi birləşmələrin yerləşdirilməsini mümkünsüz edir. Bundan əlavə, ordumuz Qarabağ İqtisadi Zonası ətrafında nəzarətimizdən kənar ərazilərdə strateji yüksəkliklərin halqasını bağlamağa da nail olub. Kalibr komandası sözü gedən yüksəklikdə çəkiliş edən zaman separatçıların bir vaxtlar yerləşdiyi yerlərdə erməni əskərlərinin hərbi geyimi, şəxsi əşyalar, eləcə də kitab aşkar ediblər. Həmin kitabın arasında isə İraqın şimalındakı Kürd muxtariyyəti və Ermənistanın bayrağını aşkarlayıblar.